Bakı-Qazax-Gürcüstan avtomagistralında yük maşını qəzaya uğrayıb. Hadisə Qazax rayonunun yuxarı salahlı kəndinin ərazisində qeydə alınıb. Gürcüstan istiqamətinə hərəkət edən yük maşını döngədə idarə etməni itirərək dəriyə yuvarlanıb. Avtomobilin yoldan çıxdığını görən sürücü özünü dərhal idarə etdiyi avtomobildən atıb. Qəza zamanı yük maşınının sürücüsü xəsarət almasa da, lakin avtomobil tam yararsız vəziyyətə düşüb. Hələlik adı bilinməyən sürücü Gürcüstan vətəndaşıdır. İlkin ehtimala görə hadisəyə əsas səbəb yük avtomobilinin sürət həddini aşması olub. Hadisənin baş vermə səbəbi araşdırılır. Şəmsistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Dağıyev, Dünya TV.